Qarabağ'a qayıdış planının strategiyası 2010-cu ildə işıq züy görən Nazim Müzəffərliv və Eldar İsmailovun Azərbaycanın post-konflikt ərazilərinin bərpası konseptual əsaslar kitabında öz əksini tapıb. Müəlliflər işğalda olan ərazilərin azad edildikdən sonra dirçəldilməsi, bu torpaqlarda normal yaşayışın bərpa edilməsi və təsərrüfat fəaliyyətini genişləndirmək üçün bir sıra hədəfləri müəyyənləşdiriblər. Prioritetləri ən il avveldə müəyyən edən müəlliflərinin gəldiyi nəticəyə görə işğaldan azad olunan ərazilərin bərpa prosesi müxtəlif bütün sektorları əhatə etməlidir. İşğalçı hərbi qüvvələrin bölgədən çıxarılması və qanunsuz hərbi birləşmələrin tərk silah edilməsi, müvafiq təhlifsizlik tədbirləri həyata keçirilməklə bölgənin bütün əhalisinə etnik məsuliyyətindən və statusundan asılı olmayaraq vətəndaş hüququnun qorunması ilə bağlı təminat yaradılması, infrastrukturun ilkin reabilitasiyası və yerli mülki hakimiyyət orqanlarının bölgə köçürülərək ordada fəaliyyətə başlaması, həyat təminatı infrastrukturunun və normal yaşayış mühitinin ərazi sistemlərin real vəziyyətindən və qarşıda duran vəzifələrin mahiyyətindən aslı olaraq bərpası, yenidən qurulması yaxud sıfırdan yaradılması, məcburi köçkünlərin yaşadıkları ərazilərə qayıtması, əhalinin birgə yaşayış qaydalarına və davranışına yiyələnməsinin, icmalar arası sosial iqtisadi əməkdaşlığın, bölgənin ölkədə bərqərar olmuş sosial iqtisadi münasibətlər sisteminə yenidən inteqrasiyasının stimullaşdırılması. Bəsbərpa olunacaq sektorlar hansılardır və onlara hansı inkişaf səviyyəsində bərpa etmək mümkündür. Təhlükəsizlik, idarəetmə, nəqliyyat, təchizat, kommunikasiya, bank və maliyyə, təhsil, səhiyyə sahələrini bərpa etmək əsas şərtdir. Hədəflər Qarabağ regionunu 21-ci əsrin standartları səviyyəsinə gətirib çıxartmaqdır. 1-ci yerdə münaqişənin tənzimlənməsi prosesinə kənar iştirakçılar, dövlətlər, dövlət-arası qurumlar, beynəlxalq qüvvələrin cəlb edilməsidir. Daha sonra reabilitasiya proqramı. Müəlliflər hesab edir ki, köhnə obyektlər işini bərpa etmək mümkün olsa belə, müasir texnologiyalara söykənən yeni inşaatın qurulması vacibdir. Bu təkcə informasiya kommunikasiya sisteminə deyil, yol təsərrüfatı kimi ənənəvi infrastruktur sahələrinə də aiddir. Ərazi planlaşdırılmasında çeviklik xüsusi əhəmiyyət kəsb edir. Yaşaış məntəqələrinin konfliktə qədərki şəbəkəsinin bərpası bu halda ehtimal edilməlidir ki, bütün məcburi köçkünlər mütləq qaydada tərk etdikləri öz daimi yaşaış yerlərinə qayıdacaqlar. Əhalinin məskunlaşma sistemi­nin bərpası və yenidən qurulması əsi elə bir tərzdə həyata keçirilməlidik ki, bölgədə sabit və əlverişli yaşayış mühitinin formalaşması qarşılıqlı əlaqə və bağlılıq şəraitində olsun. Müəlliflər hesab edir ki, məskunlaşma sisteminin bərpası üçün yaşayış məntəqələrinin elə bir toplusu seçilməlidir ki, bütün regionun canlanmasında həlledicil rol oynaya bilsin. Köhnədən mövcud olan bəzi yaşayış məntəqələrinin ərazisinin genişləndirilməsi, bəzi hallarda isə tamamilə yeni məntəqələrin salınması ehtiva olunmalıdır. Aydındır ki, yaşayış məntəqələrinin və şəhərlərin bərpasından əvvəl onların baş planları işlənib hazırlanmalıdır. Şəhərsalma sahəsində əvvəllər yol verilmiş yanlışlıqları planlaşdırma mərhələsində nəzərə alıb, sonra praktik işin gedişində düzəltmək mümkündür. Qarabağda keçmişdə və hazırda mövcud olan yaşayış məntəqələrinin potensialının təhlili göstərir ki, bunların yalnız 20-22 faizi şəhər mərkəz funksiyasını yerinə yetirmək iqtidarındadır. Onlar da ancaq nisbətən kiçik şəhərlərdir. İşqala qədər Qarabağdakı şəhər yaşayış məntəqələrinin heç biri sistemə əmələ gətirən mərkəzə çevrilmək üçün yetərli potensiala malik olmamışdı. Baş planlar tərtib edilərkən vətəndaşların daşınmaz əmlak üzərinə mülkiyyət hüquqlarının gözlənilməsi icbari şərtlərdəndir. Qarabağ bölgəsində bərpə işlərinin birinci mərhələsində şəhər mərkəzlərini birləşdirən yolların üzərindəki yaşayış məntəqələrini və infrastrukturu dirçəltmək, regionun məskunlaşma sistemini radial dairəvi sxem üzrə reformalaşdırmaq, kiçik Qafqaz dağlarından tunel açmaqla Kəlbəcəri ölkənin digər bölgələri ilə, xüsusilə də Gəncə şəhəri ilə birləşdirən yeni avtomobil yolu inşa etmək əsas şəhddə. İdeyanın gerçəkləşdirilməsi onu tələb edir ki, burda əhalinin təbii artım tempi sürətlə çoxalsın, iqtisadi potensial bərpa edilsin. Bunun üçün Azərbaycanda yetərincə resurs mövcuddur. İstər köhnə yaşayış məntəqələrinin inkişafı, istərsə də yenilərin salınması üçün yetərincə ərazi mövcuddur. Nəzərdə tutmaq lazımdır ki, bölgenin mərkəzi şəhərlərinin baş planının hətta keçmişdə işlənib hazırlanması layihələri belə bu şəhərlərdə həm işxala qədər ki, əhaliyə, yəni 186 min nəfərə, həm də hazırçı qeydiyyatda olan 390 sakinin yerləşdirilməsinə imkan yaradırdı. 1-ci mərhələ bu hazırlıq prosesidir. Buraya işğaldan azad olunan ərazilərin bərpası və inkişafı üzrə dövlət proqramının yekun variantını işləyib hazırlamaq daxilidir. 2-ci mərhələdə işğaldan azad olunmuş ərazilərə əyani baxış keçirilir. Burada ən vacib vəzifələrdən biri də yerli mülki hakimiyyət orqanlarının azad edilmiş rayonlara qayıdaraq işə başlamasıdır. 3-cü mərhələdə su təchizatı və enerji təminatının, telekommunikasiya və rabitə şəbəkəsinin, digər infrastruktur obyektlərinin bərpası rə geniş miqyaslı işlərin aparılması bu mərhələlərin əsas vəzifəsinə aiddir. 4-cü mərhələdə məcburi köçkünlərin öz daimi yaşayış yerlərinə kütləvi şəkildə qayttdığı dövrü əhatə edir. Bu işğaldan azad edilmiş ərazilərin necə nice deyirlər öz-özünü dolandıran, iqtisadi cəhətdən nisbi müstəqillik şəraitində inkişaf edən bir bölgüyə, regional inkişaf subyektinə çevrilməsi baxımından danılmaz şərtlərdən biridir. 5-ci mərhələdə başlıca vəzifə insanların öz daimi yaşayış şəhərlərində tam olaraq oturuşmasıdır. Sosial mədəni obyektlərin, idman və stadionların bərpası ilə bağlı məsələlər ön plana çıxır. Kitabda müstəqil ekspertlərlə və dövlət mütəxəssisləri arasında birgə əməkdaşlıq əsnasında azad olunmuş ərazilərdə fotoşəkillərin əldə edilməsi, vurulmuş dərələrin qiymətləndirilməsi mühüm məsələ kimi qeyd olunur. Biz isə xatırladaq ki, hazırda proseslər bu müstəvidə davam edir. Müəlliflər hesab edirlər ki, Azərbaycanın işğaldan azad edilmiş ərazilərində normal həyata qayıdış bu təcrübəni bizdən əvvəl yaşayan ölkələrin əksəriyyətinə nisbətən daha mürəkkəb olacaq. Çünki problem sadəcə dağıdılmış infrastrukturun yenidən qurulmasından və azad edilmiş ərazilərdə qanunu iqtisadi fəaliyyətini bərpa edilməsindən ibarət deyil. Bu daha böyükdür. Hazırda işğal altında olan ərazilərin və oranın əhalisinin, ilk növbədə erməni əsilli əhalinin Azərbaycanın siyasi, iqtisadi və mədəni həyatına tam və üzvi şəkildə inteqrasiyasını təmin etməyə yönələn proqram hazırlamaqdır. Bu müzakirələr bir daha nümayiş etdirəcək ki, Azərbaycan öz torpaqlarını sadəcə olaraq azad edib dayanmaq fikrində deyil. Onları diriltmək, dövlətin siyasi, iqtisadi və mədəni həyatına yenidən qovuşdurmaq əzmindədir, deyə kitabda qeyd olunur.